Azərbaycan-Türkiyə arasında vətəndaşların gediş-gəlişi sadəcə şəxsiyyət vəsiqələri ilə mümkün olacaq. Bu barədə Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu sosial media hesabında paylaşım edib. Həmin paylaşımı sizlərə təqdim edirik. Türkiyə şirkətlərinin iştirakı ilə Şuşa şəhərinə avtomobil yolu çəkildikdən sonra qardaşım Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla birlikdə Şuşaya gedəcəyik. Bugün Türkiyə və Azərbaycan arasında sənədlərin imzalanması mərasimindən sonra Azərbaycan Prezidenti İlham Əliyev bildirib. Dövlət başçısı deyib ki, bu barədə bugün Türkiyə Prezidenti ilə görüşdə razılığa gəliblər. Biz sülhün göyərçinləri olmaq istəyirik. Bizim Ermənistan xalqı ilə problemimiz yoxdur. Bu sözləri bugün Türkiyə və Azərbaycan arasında sənədlərin imzalanması mərasimindən sonra Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bildirib. Bizim insanlara qarşı kinimiz yoxdur. Müsbət addım atıldığı halda qapalı olan qapılarımızı açarıq. Qapılarımızı bağlayaq deyə bir dərdimiz yoxdur. Azərbaycan hökuməti inanıram ki, oranı da heç gecikmədən 3-5 il içərisində çox daha fərqli bir vəziyyətə gətirəcəkdir, deyə Rəcəb Tayyip Erdoğan bildirib. Biz bugün qardaşımla ətraflı müzakirə apardıq. Nə üçün Qarabağ münaqişəsinin həlli bugünə qədər uzadıldı? 30 il nə üçün Qarabağda bu çilə çəkdirildi? Minsk üçlüsünün işi nə idi? Bunlar Amerika Birləşmiş Ştatları, Rusiya, Fransa dünyanın ən güclü ölkələri idi. Nədən bu iş bu qədər uzadıldı? Nədən nəticələndirilmədi? Nəticə əldə edə bilməzdilərmi? Edə bilərdilər. Bəs nə üçün uzatdılar? Bugün Türkiyə və Azərbaycan arasında sənədlərin imzalanması mərasimindən sonra keçirilən mətbuat konfransında Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bildirib. Türkiyə Prezidenti vurgulayıb ki, müharibə başlayandan daha sonra müsbət mesajlar gəlməyə başlayıb. Onların başında da Fransa. Davamlı şəkildə qardaşımı arayır, nəticələr əldə etməyə çalışırdılar. Zaman-zaman bizimlə də əlaqə saxlamaq istəyirdilər. Doğrusu, biz cavab vermədik. Çünki bilirdik ki, dərd başqadır. Bunu da xüsusən qardaşlarımız artıq göbəyimizi kəsəcək, dedilər və addım atdılar. Artıq iş həyata keçirməyə başladı. İş həyata keçməyə başlayandan sonra da biz burada hörmətli Vladimir Putinlə danışıqlar apardıq. Eyni şəkildə işin diplomatik qismini Xarici İşlər Nazirimiz Mövlud Çavuşoğlu həyata keçirdi. Xüsusən bu nöqtədə kəşfiyyat, müdafiə hissəsi həyata keçirildi. Bütün bu işlərlə birlikdə də hava çox fərqli formalaşmağa başladı. Mən burada Putinin məsələyə yanaşmasını da bir kənara qoya bilmərəm. Onun müsbət yanaşması da prosesin müsbət istiqamətdə davam etməsinə yardımcı oldu. İş də indiki nöqtəyə qədər gəlmiş oldu. Bugün Azadlıq Meydanında, Zəfər Paradında Azərbaycan Respublikası Xarici Kəşfiyyat Xidmətinin yarasa xüsusi təyinatlılarını da müşahidə etmək mümkün olub. Bildiyimiz kimi, bu Azərbaycan Silahlı Qüvvələrinin ən gizli xüsusi bölməsidir və Ermənistan tərəfindən işğal olunmuş Azərbaycan torpaqlarının işğaldan azad edilməsində fəal iştirak edib. Üstəlik, bölmənin əsas fəaliyyəti düşmənin arxa cəbhəsində həyata keçirilib. Qeyd edək ki, yarasa döyüşçüləri müharibə dövründə Azərbaycanın yaşayış məntəqələrinin azad edilməsində iştirak ediblər. Onlar xüsusən də Qubadlıya ilk girənlərdən olublar. Yarasa döyüşçüləri orden və medallarla təltif ediliblər. Onlar haqlı olaraq Azərbaycan ordusunun elit qüvvələri və qüruru sayılırlar. Bakıda bugün keçirilən zəfər paradı Azərbaycanın qələbə çaldığı, Ermənistanın təslim olduğu 44 günlük müharibənin son nöqtəsi oldu. Müasir tarixdə bu cür paradların təntənəli yadda qalan tədbirlər olduğunu görürük. Hərbi parada görə xeyli dərəcədə dövlətin nüfuzu da ölçülür. Bakıdakı parad da çox möhtəşəm keçdi. Azərbaycan ordusunun bugünkü qüdrəti ortaya qoyuldu. Bu fikirləri reportun Rusiya bürosu ilə söhbətində Rusiyalı hərbi ekspert və jurnalist Igor Korotsenko dilə gətirib. Bu nəinki regional, hətta beynəlxalq miqyaslı hadisədir. Bir çox ölkələrdə izlənilib. Azərbaycan 30 illik işğaldan sonra ərazi bütövlüyünü, suverenliyini bərpa etməyi bacaran müasir dövrün yeganə ölkəsidir deyən ekspertin fikrincə, paradda Azərbaycan ordusunun həqiqi qüdrəti, Ermənistan ordusunun isə zəifliyi ortaya qoyulub.
Bu paradı keçirməklə Azərbaycan beynəlxalq hüquqa sadiq olduğunu nümayiş edərək ölkə suverenliyini gücləndirmək, müasir şaxələndirilmiş iqtisadiyyat qurmaq istiqamətində əvvəlcə Heydər Əliyevin, sonra İlham Əliyevin yeritdikləri siyasətin düzgün olduğunu bir daha göstərdi. Hərbi qələbələr əvvəla dövlətin dayanıqlı olduğu güclü iqtisadiyyata malik olduğu ilə şərtlənir. Həmçinin, bugünkü Azərbaycan cəmiyyətinin də səviyyəsi özünü göstərdi. Ermənistan ordusunun qəhrəman ordusu olması, Azərbaycan ordusunun isə zəifliyi barədə erməni politoloqların, ekspertlərin yalanlarını çox eşitmişik. Lakin həyat bütün bunları yerbəyer etdi. Bugün ermənilərin geri çəkilərkən atıb getdiyi bir qisim yararlı vəziyyətdə olaraq qənimət götürülmüş xeyli sayda hərbi texnika gördük. Həmin texnikaları nümayiş etdirməkdə məqsəd bu müharibənin Qarabağ Müdafiə Ordusu adlı hansısa qondarma birləşməyə qarşı yox. İki ordu arasında, yəni Azərbaycan ilə Ermənistan orduları arasında getdiyini göstərməkdir. Ermənistan ordusu da müasir silahlardan istifadə edib. Lakin gerçək döyüşlərdə Azərbaycan əskər və zabitləri hərbi hazırlıq, mənəvi səviyyə baxımından düşməni dəfələrlə üstələyiblər. Azərbaycanın daha çox dronlarla qalib gəldiyini deyirlər. Bu, həqiqətin bir hissəsidir. Şuşa döyüşlərində Azərbaycanın xüsusi təyinatlıları yalnız əllərində gətirdikləri silahlardan istifadə ediblər. Çünki oraya çatmaq üçün dağlıq, meşəlik ərazidən hərbi texnikasız hərəkət edib, dərhal düşmənlə üz-üzə gəliblər. Qızğın küçə döyüşlərində Azərbaycan ordusu düşmən əzdi. Burada da ordunun səviyyəsi, əskərlərin mənəvi hazırlığı özünü büruzə verib. Paradda əvvəllər üzə çıxarılmayan birləşmə olan Xarici Kəşfiyyat Xidmətinin xüsusi təyinatlıları da iştirak edirdi. İndi ermənilərin sosial şəbəkələrdə hay-küy salıb güya Azərbaycan tərəfində qara geyimli Türkiyə xüsusi təyinatlılarının vuruşması barədə yaydıqları xəbərlərdə kimdən söhbət getdiyini bildik. Əslində bunlar Azərbaycan xüsusi təyinatlıları imiş, rusiyalı ekspert qeyd edib. Müharibə başa çatdı. İndi də Azərbaycan qarşısında azad edilmiş əraziləri bərpa etmək durur. Çünki orada bütün şəhərlər, qəsəbələr, kəndlər, tarixi və dini abidələr, bütün dinlərə aid məbədlər, yəni hər şey dağıdılıb, viran qoyulub. Ermənistan özündən sonra ölü torpaq qoyub. Odur ki, görüləcək işlər çoxdur, rusiyalı politoloq qeyd edib.